bığlı qədiş aerodrom kepkada, əlində təsbih fırlada-fırlada. Oturmuşdu sarı taksi maşında, səliqə öz yerində üst başında. Bir anlığa röyadayam düşündüm, bəlkə başqa dünyadayam düşündüm. Qədeş sual verəndə dərk eylədim, öz-özümə həqiqətli söylədim. Əsir Bakı ləhzəsi ilə danışdı, bura taksi lazımın deyə soruşdu. Hə deyərək oturub düz yanında, verdim getdiyim yerin ünvanında. Tərpənəndə bircə kəlmə söz dedi, 40-a qədər say ordasan söylədi. Nə cür sürüb, nələr edirdi qardaş, elə bil ki, göylə gedirdi qardaş. Mən 40 deyəndə çatdıq o ünvana, təəccüblə baxdım həmən insana. Gördü təəccübliyəm gülümsədi, mən lap köhnə sürənlərdənəm dedi.